Ənənəvi olaraq yeni il öncəsi İçəri Şəhər metro stansiyasında retro qatarları görə bilərik. Bu vaqon diqqətimi çəkdi. Hər halda bizim yaş dövrümüzdə olmayıb. Yəni daha yaşlı insanlar bəlkə də məhz bu vaqonda metropolitendə hərəkət eləyə bilib. Bu barədə bu vaqon nə vaxt istehsal olunub? Məndə olan məlumata görə ilk istehsal olunan vaqonlardandır. Deməli, tarixi kifayət qədər keçmişdir. Ona görə də yaşlı insanlar daha çox xatırlayar bu vaqonu. Bəzən insan nostalji hisslərə ehtiyac duyur, yada düşür xatirələr. İçəri şəhər metro stansiyasında nostalji hisslər yaşamaq mümkündür. Stansiyada 31 dekabr Dünya Azərbaycanlılarının həmrəyliyi günü və yeni il münasibəti ilə retro qatarların nümayişinə artıq bugündən başlanılıb. Qatarlar İçəri şəhər metrosunda vaqonların hərəkət etmədiyi o həmin o ikinci yolda ziyarətçilərə açıqdır. Ərəfəsində Bakı metropolitenində retro qatarların nümayiş olunması artıq bir ənənə halını alıb. Maraqlısı odur ki, nümayiş olunan 3 retro vaqondan ikisi sərnişin daşıma prosesində iştirak etməyib. Bugün isə həmin bu retro qatarlar vətəndaşlarda xoş yeni il havası yaradır. Hər bir vaqon öz dövrünün ruhunu yaşadır desək yalan olmaz. Sovet illərinin müxtəlif dövrlərini əhatə edən vaqonlar hər detalı ilə keçmişin izini özündə əks etdirir. Vaqonlara daxil olan uşaqdan böyüyə hər kəs bu anı əbədiləşdirməyə çalışır. Çox gözəl düzəldiblər, düşünüblər gənclər üçün. Yeni abu havası yaradılıb, kollektivlə keçirdik, şəkillər çəkdirdik. Ən çox nə diqqətini çəkdi? Yeni il ait bəzəmələri, qədim qatar olmağı. Yeni ili sevirsən, nə istədi uşaqda bu adam? Ən sevdiyim bayramlardan biridir, dəmir maşın işləmişdim. Xoşuma gəldi, vaqonların rəngləri. Zaten burada yolkalar var. Nə bəyəndin buranı? Bura işıqın. Sonra pəncərəsin, bir də qapısın. Hər bir vaqon özünə məxsus dizaynı və ən əsası yeni il tematikası ilə seçilir. Biz əyani şəkildə Sovet metro sənayesinin, ümumiyyətlə dünya metro sənayesi ilə eynilik təşkil etdiyindən onun inkişaf tərzini, inkişaf dövrlərini bu vaqonlarda əyani şəkildə müşahidə edə bilərik. Həmin vaqonlar orijinal görkəmində bərpa olunmaq şərti ilə məhz hər bayramlarda sərnişinlərimizə təqdim olunur. İçəri şəhər metro stansiyasında həm də yeni ilə həsr olunan dünya xalqlarının yeni il ənənələri adlı sərgi nümayiş olunur. Retro vaqonların nümayişi yanvar ayının 5-inə qədər davam edəcək. Ülkər Əliyeva, Əli Ələkbərov, Turanə Tağızadə, ATV Xəbər.